Yanvarın 28-də İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Telefon danışığı əsnasında prezident Seyid İbrahim Rəisi Azərbaycan Respublikasının Tehran-dakı səfirlikinin mühafizə xidmətinin rəhbəri Orxan Əsgərovun həlak olması ilə bağlı prezident İlham Əliyevə və mərhumun ailəsinə baş sağlamlığını ifadə edib və yaralananların tezliklə şifa tapmasını arzulayıb. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Tehran-dakı səfirliyinə qarşı törədilmiş terror aktını şiddətlə qınadığını bildirib. Bu qanlı terror aktının hər tərəfli araşdırılacağına və cinayətkarların layiqli cəzalarını alacağına ümidvar olduğunu qeyd edib. Həmçinin Prezident İlham Əliyev istintaqın şəffaf şəkildə aparılmasının vacibliyini vurğulayıb. Dövlətimizin başçısı Səfirlin digər mühafizə əməkdaşlarının əliyalı şəkildə terrorçunun üzərinə atıldığını, qorxmaz və çevik hərəkəti ilə onu təksla etdiyini bildirib. Prezident İlham Əliyev: "Terrorçu təksla olmasaydı, səfirlin digər əməkdaşlarını və onların səfirlik binasının mənzillər bölməsində yaşayan ailə üzvlərində hədəfə alacağının istisna edilmədiyini" deyib. Dövlətimizin başçısı diplomatik nümayəndəliklərin təhlükəsizliyin təmin olunmasının vacibliyini vurğulayıb